The Saffron soil and the dead wall is holy. Fijundi as a sanctuary, all is holy. Fijundi as a sanctuary, all is holy. Aşıkların mezmumla haberdar edirsen, ehsen sana dostlan bele rehtar edirsen. Dünyanı huda xalq edib inkar edirsen. Bes altı gün ərzində bu bərpa necə oldu? Bes altı gün ərzində bu bərpa necə oldu? Qur'an-ı Hüdeyim necə əla bilirəm mən. Ruslan ne demektir ahı təqva bilirəm mən. Heç damaram Allah'ımı asla bilirəm mən. Adam yaranandan sonra həvva necə oldu? Adam yaranandan sonra həvva necə oldu? Övlad ki böyüttün, kızı oğlanı da sevdün. Bir vaxtı seni sevmeyen insanı da sevdün. Dünyanı da mal mülkü de cananı da sevdün. Bəs Allah'a peygambere sevda necə oldu? Bəs Allah'a peygambere sevda necə oldu? İllerle Hüseyin eşkine gözlerde yaş oldu. Kur'an okuyan mizanın üstünde baş oldu. Zulmün köşü peygambere aflan o baş oldu. Bax tarixe gör Hazreti Zehra necə oldu? Bax tarixe gör Hazreti Zehra necə oldu? Allah dediğim bizlere mentiqli eserdi. İllerdi Hüseyin'sin seçilen gem dikederdi. Allah ne verildir hamısın Allah'a verdi. Hiç bilmedi üç yaştır gıyya necə oldu? Hiç bilmedi üç yaştır gıyya necə oldu? İman o sefer biz sefarı var eden insan. Allah yoku var biz sefarı var eden insan. Hoş oldu ve ey nefsile ısrar eden insan. Ey Hazreti Ali hakkını inkar eden insan. Bismillah'ın evvel harfi ba necə oldu? Bilsen bileceksen ki elif ba necə oldu? Bilsen bileceksen ki elif ba necə oldu? Mehşer günü ki Halid-i Sübhan sual eliyer. Nefse necə məqlub olub iman sual eliyer. Heyvan sifətiyle gələn insan sual eliyer. Dünyada Xuda verdiği sima necə oldu? Dünyada Xuda verdiği sima necə oldu? Qəm əhlinə zürnə axı qəmlə yaşamazdı. Sən söylədiyim başqa qədəmlə yaşamazdı. İnsan daha bir başqa qədəmlə yaşamazdı. Heç vaxtı təkəbbürlə mənəmlə yaşamazdı. İnsan bunu dərk eyləsə peyda necə oldu? İnsan bunu dərk eyləsə peyda necə oldu? Sən söylədi gün Həzrət Əlidən düb bəyandı. İnsan nə qımandar sudu bir qətrə də qandı. Təsdiq edən hətta bu şeyi elmi Qurandı. Heç vaxtı deməz kəlməni mövlağ necə gəldi? Heç vaxtı deməz kəlməni mövlağ necə oldu? Sorab cümədə ahın nə bağlar ki edirdik. Biz sahibi dövranımızın yolunu güdürdük. Zühurun bizə göstər boğulandan eşidirdik. Dünyaya ədalət gələcək ta necə oldu? Dünyaya ədalət gələcək ta necə oldu? Məhşər günü ki Xalid-i Sübhan sual eləyər. Nəfsə necə məqlub olub iman sual eləyər. Heyvan sifəti ilə gələn insan sual eləyər. Dünyada Xuda verdiyi sima necə oldu? Dünyada Xuda verdiyi sima necə oldu? Ey sonuncu imamımız, etibarımız inanmır. Gəl ardasan can ağa, sahibi dövran ağa. Hak buyurumdur özü, sən ədalət gözü. Ədalətli hökmdar, səndədir o zülfüqar. Şiiri xudadan qalan, sən ey intiqam alan.